Zəbədinin Qaradulaq və Salmanbəyli kənd məktəblərinin müəllimləri Azərbaycanda riyaziyyat elminə töhfələrini veriblər. Müəllimlər diftont tənliyinin xüsusi həll üsulunu tapıblar. Abbas Abbasov Hamlet Məmmədov adına Qaradolaq kənd bir saylı tam orta məktəbdə riyaziyyat müəllimi işləyir. Abbas müəllim deyir ki, 17-ci əsrdə yaşamış fransız riyaziyyatçısı Pierre de Fermat öz kitabında haşiyə kimi belə bir sual qoyub. Hipotenuzu və katetlərin cəmi tam kvadrat olan düzbucaqlı üçbucaq varmı? Fermat məsələyə müsbət cavab tapmış, xüsusi halda katetlər və hipotenuz üçün 13 rəqəm ədədləri almışdır və bu ədədlər bu xüsusiyyətə malikdir ki, burada həm katetlərin cəmi tam kvadratdır, həm hipotenuzun özü tam kvadratdır. Abbas Abbasov bu çətin sualın həlli üçün Salmanbəyli kənd orta məktəbinin riyaziyyat müəllimi Adil Süleymanovla birgə 30 il dayanmadan çalışıblar. Hər iki müəllimin zəhməti gec də olsa öz bəhrəsini verib. Hər gündə 10 saat işləmə şərti ilə və nəhayət çox ecazkar bir üsulla, qeyri-adi bir üsul vasitəsi ilə biz bu ədədləri tapdıq. Müəllimlərin bu həll üsulu Milli Elmlər Akademiyasına da təqdim edilib. Akademiyada yaradılan komissiya müəyyən dinləmələrdən sonra müsbət rəy veriblər. Milli Elmlər Akademiyasının professoru Rövşən Bəndəliyev deyir ki, tənliyin həlli tam ədədlər sinifində axtarılır. O müəllimlər barəsində onu deyim ki, onlar öz sahələrində yəni, yüksək kateqoriyalı mütəxəssislərdirlər. Ədədlər nəzəriyyəsi sahəsində də yəni, bunlar müəyyən qədər vaxt edib, yəni, peşəkar şəkildə məşğul olsaydılar, bəlkə biraz da qabağa gedə bilərdilər. Bu sahələrdə tədqiqatlar davam edir. Yəni, orada bir xırda kiçicik bir sıçrayışın olması da, yəni artıq bu elmə olan töhfədir və riyaziyyat elminin nəzəri xarakterinə olan töhfədir, nəzəri hissəsinə. O ki, qaldı bunun praktiki hissəsinə alınmış nəticələr ehtimal nəzəsinin bu statistik analiz sahəsində müəyyən maliyyə məsələlərində tətbiq oluna bilər. Akademiyanın professoru bildirir ki, əgər Ağcabədidən olan riyaziyyat müəllimlərinin bu işi beynəlxalq nüfuzlu jurnallarda dərc edilərsə, bu elmimiz üçün daha böyük töhfə olar. Eyni zamanda əgər məqsədə uyğun olunarsa, tənliyin bu həll üsulu ümumi təhsil məktəblərinin dərsliklərinə də salına bilər. Nərmin İbrahimova, Daşqın Abdullayev, Ramin Ələsgərli, Ağcabədi.